Gözümüzü yumaq və özümüzü ruhən aşmağa çalışaq. Çox yüksək və sıx ağacların olduğu dərin meşədəyik, ardınca yüksək dalğaların boy göstərdiyi okean sahilində və Etna vulkanını izləyirik. Bu üç estetik təcrübə təkcə gözəllik və qorxu ilə açıqlana bilməz. Bunun üçün fərqli bir konsepsiyaya ehtiyacımız var və burada köməyə Kant gəlir. Mühakimə tənqidi əsərində Kant əvvəlcə gözəllik anlayışını analiz eləyir. Deyir ki, gözəllik təbiətdə və sənətdə harmoniya, nizam, ahəng, simmetriya görəndə duyduğumuz saf, maraqdan faydadan azad bir zövqdür. Burada Kant bir problemlə üzləşir. Axı biz həyat təcrübəmizdə bəzən harmoniya, nizamdan çıxırıq, hətta qorxuducu, xaotik şeylərlə belə rastlaşırıq. Amma onlardan təsirlənir, hətta uca bir duyğu hiss eləyirik. Kant deyir ki, o zaman gözəlliklə izah olunmayan başqa bir estetik təcrübə olmalıdır. Sublime elə bir təcrübədir ki, ağlımız bir anda həm təəccüblənir, həm də özünü güclü hiss eləyir. Öncə kiçik, zəif hiss eləsək də ağlımız bu duyğunu aşır, ucalığına toxunur. Gözəllikdə şuur təbiətlə harmoniyadadır, Sublime'da şuur öz sərhədsiz gücünü kəşf eləyir. Kant deyir ki, insan estetik təcrübədə təkcə harmoniya və nizamı sevmir, o həm də öz ağlının sonsuzluğunu, mənəvi gücünü hiss eləmək istəyir. Sublime'ın iki forması var. Riyazi, ölçüsü o qədər böyükdür ki, təsəvvür eləyə bilmirik. Sonsuz səma, okean, dağ silsiləsi. Dinamik Sublime gücü və dağıdıcı potensialı o qədərdir ki, qorxu, təşviş, təlaş hissləri yaradır. Zəlzələ, vulkan və s. Hər ikisində də təxəyyül aciz qalsa belə, ağıl mən təbiətdən üstünəm deyərək sərhədsizliyini bəyan eləyir. Pəncərə kənarında ildırım izləyirsən, sonsuz qüdrəti təsəvvürünə sığmır, amma mənəvi cəhətdən özünü aşırsan, çünki qorxularını aşan insan ruhu daha da böyüyür.